Yenidən arada mübahisələr yaranır. Laval eləcə də Zirənin futbolçusu sakitləşdirməyə çalışırlar Səfət Brəmsə. Və Çantakya sözünü tutaraq yerə yıxılır. Hələ də orada Samir Abbasov da gəldi. Rəşad Sadıqov hər iki tərəfin oyunçuları, məşqçilər, aləm qarışıb orada bir-birinə sakitləşdirməyə çalışırlar. Təmkini komanda yoldaşları çətinliklə çəkirlər orada. Çox ciddi münaqişəyə gətirib çıxardı bu epizod və görək sonda kimlərə vərəqələri göstəriləcək. Təmkin Xəlizadəyə səhv etməmsə vərəqə göstərilən futbolçulardan biridir. Digər oyunçu kimdir burada? Laval. Rauf Çabbarov. Dördüncü hakimə yaxınlaşdı. İnqilab Məmmədov ona nəsə söylüyür və sarı vərəqə Əmdər Rəşad Sadıqova göstərilir izləyən baş məşqçisinə. İnqilab Məmmədovla baxaq burada. Laval, Qismət Aliyev. Çantakya yaxınlaşır.